Plastik əməliyyatlar üç qrupa bölünür. Burada mikro əməliyyatlar, estetik əməliyyatlar və rekonstruktiv əməliyyatlardır. Biz daha çox burunun və qulağın estetik əməliyyatlarını icra edirik. Təxminən estetik əməliyyatlar ümumi plastik əməliyyatların 50%-ni təşkil edir. Bir də müraciət edən patientlər daha çox burun etdiyi əməliyyatı, yəni rinoplastik əməliyyatı üçün müraciət edirlər və onların ən çox verdiyi suallardan biri bundan ibarətdir ki, biz bu əməliyyatı plastik cərrahım idrə etdirə, yoxsa loR cərrahı? Mən həmişə net bir cavabım olur. Bu əməliyyatı həm plastik cərrahı idrə edə bilər, həm loR cərrahı idrə edə bilər. Necə ki dünyada bu şəkildə də idrə olunur. Amma bu əməliyyatı idrə edəcək cərrah mütləq burun daxili strukturlara və onların patologiyalarına kifayət qədər yaxşı hakim olmalıdır. Nədir bunlar? Burun kəpərində əyriliklər ola bilər, e, burun balıq qulaqlarında şişmələr, betrafiyalar ola bilər, burunda poliplər, qaymarit ola bilər. E, bu problemləri rinoplastika əməliyyəti ilə eyni anda icra etmək lazımdır. Və e, pasiyentin bu əməliyyatları endetkapı qüsulu ilə icra olunduğu üçün ən zamanda E, rinoplastika əməliyyatını e, bir arada, yəni e, icra olunduğu üçün düşünürəm ki, e, burunda ağrılı problemlərə, belə deyək, burunda olan kəpər əyildiyi, balıq plaqlarının və ətrafiyatına və yaxud ətrafiyatına e, burunda olan poliplərə, e, qaymarıq problemlərinə loR həkimləri daha yaxşı e, belə deyək, e, sahib olduqları üçün, yəni o haqda daha yaxşı biliklər olduğu. Eyni zamanda o problemləri Hüsendoskoplar vaxtı ilə aradan qaldırdıqları üçün və bu əməliyyətləri rinoplastika əməliyyatı ilə eyni anda icra edə bildikləri üçün LOR diaq rah tərəfindən rinoplastika əməliyyatlarının icra olunması daha məktəbə uyğundur.